Türk'ün tökülen kanları bihude gider mi? Dikkatle düşün, yoksa bu kan hepsi heder mi? Dört ilde verilmiş bu kadar can heder olmaz. Mefkure yolunda tökülen kan heder olmaz. Kıymetli olan huni şehidan heder olmaz. Dul kalmış olan növhe-i nisfan heder olmaz. Bax sen sonuna, himmeti türkan heder olmaz. Bədbəxt olan əfxani yetiman heder olmaz. Türk'ün tökülen kanları bihudə gedər mi? Diqqətlə düşün, yoxsa bu qan həbsi hədər mi? Qan ilə qazandıq zəfəri verməriz əldən. Xof eyləmədik ateşi dəhaşə düvəldən. Bizlərdə belə qorxmayırız nəsli əcəldən. İstərsə cihan çevrilə varsın da təməldən. Türk'ün üzü çevrilməyəcək səmt-i əməldən. Türklər geriyə dönməyəcək müslih əməldən. Yüksək yaşamaq istərkən cümləmilərdən. Türk'ün tökülən qanları bihudə gedər mi? Diqqətlə düşün, yoxsa bu qan həbsi hədər mi?